Bizim belə deyim, bir daha muhasibatlığa qayıtdıqda bizim hər iki muhasib gənclərlə fərdi qaydada işləyir. Yəni təbii ki, gənclərimiz özləri bilirsiniz bizim layihələrdə xüsusi bir büdcə ayırması var. Yəni layihənin mühasibi olmalıdır mütləq və o mühasibə müəyyən qədər maliyyə ayrılmalıdır. Sadəcə olaraq gənclərimizin bir çoxu istəmir bu maliyyəni başqa adamlara versinlər və özləri mühasib olmadığı şəkildə, yəni təqdirdə gəlib mühasib kimi özlərini təqdim edirlər və bundan da problemlər yaranır. Yaxşı olar ki, onlar həqiqətən də hər bir layihə üçün mühasib tutsunlar. O mühasibə məvacib versinlər, layihədən ayırmalar. Yəni biz grantda, büdcə formalarında bunu çox xüsusi olaraq maliyyə ayırırıq. Mən tövsiyə edərdim ki, mühasiblərlə daha sıx işləsinlər. O ki, qaldı bizim mühasiblərə, yenə də deyirəm, bizim mühasiblər hətta mən özüm dəfələrlə şahidi olmuşam, o büdcə formalarını özləri doldurulmasında gənclərə kömək edirlər. Xüsusi otaq da ayırmışıq, gənclər gəlirlər, orada təlimlər keçirilir mühasibatlıqla bağlı və bizim mühasiblər birbaşa olaraq fərdi qaydada hər bir gəncə kömək edir ki, o büdcə formalarını göndərsinlər. Yəni, mən sadəcə olaraq bilirsiniz, bir çox layihələrdə problemlər, doğrudan da problemlər var və problemi olan insanlar təbii ki, hər zaman narazı, digər tərəfdən narazı olurlar.